Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 19 gündür davam edir. Ekofəalların tələbləri isə dəyişməz olaraq qalır. Onlar Qarabağda ekoloji terora son qoyulmasını tələb edirlər. Aksiya ilə bağlı ən son məlumatları hadisə yerində olan əməkdaşımız Rəqsanə Nəzirovadan eşidəcəyik. Salam Rəqsanə, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir, bəli, saat 8:35-də buradan Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus 3 avtomobil Xankəndidən Laçına doğru hərəkət etdi. Gördüklərim əsasında deyə bilərəm ki, içində bir az yaşlı bir uşaq olmaqla, onlardan əlavə 4 böyük də var idi, ümumilikdə 5 erməni milliyyətli adam var idi maşında. Bundan başqa az öncə buradan bir yük avtomobili və 2 minik avtomobili olmaqla onlar da Xankəndidən Laçın doğruna hərəkət etdilər. Tamamilə maniyyəsiz və aksiyaya gəlincə isə gördüyünüz kimi yüksək əhval ruhiyyə ilə biz aksiyaya davam edirik. Hamımız bir olub tələbimizi irəli sürürük və Murad, sizin icazənizlə buradan əlavə bir məlumatı çatdırmaq istəyirəm. Bilirsiniz, ümumiyyətlə heç vaxt aklıma belə gətirməzdim ki, mənə nə vaxtsa yeni ili bayramı Şuşada qarşılamaq mənə də qismət olar və bu mənə nəsib olduğu üçün çox xoşbəxtim ümumiyyətlə. Tamaşaçılarımıza əsasən səslənərək bildirmək istəyirəm ki, əziz tamaşaçılar, mən bu ana görə çox xoşbəxtəm və necə deyərlər, xoşbəxtlik, sevinç, sevgi paylaşdıqca çoxalar. Odur ki, mən bu anı sizinlə paylaşmaq istəyirəm. Sabah bizi izləməyi unutmayın. Bayram günü də aksiya iştirakçılarına sürprizimiz olacaq. Odur ki, əziz tamaşaçılar, gözünüz ictimaidə olsun, İTV xəbərdə olsun. Söz verirəm ki, çox maraqlı olacaq və özünüz burada olmasanız belə bir parçanız mütləq ki bizimlə burada Şuşada olacaq. Özü də belə vətənpərvər gənclərlə. Gənclər, özümüz özümüzü alqışlayaq. Bəli, bu bizim haqq mübarizəmizdir və tələbimiz yerinə yetirilməyənə dək biz buradayıq. Ekofəallar da, media işçilər də geri dönməyəcək. Hələlik isə bizdən bu qədər. Sağ olun. Təşəkkür edirik Rəqsanə, ətraflı məlumat üçün.